Balakəndə öz ögey atası tərəfindən zorlanaraq hamilə qalan 12 yaşlı qız Bakıya gətirilib və o hazırda 6 saylı doğum evindədir. 12 yaşlı qızın hamiləliyi hələ də pozulmayıb, az yaşlı hazırda həkimlərin tam nəzarəti altındadır. Qızın hamiləliyinin pozulması barədə qərarı Səhiyyə Nazirliyi verməlidir. Onlar bir dəfə bu barədə yığışıblar, ancaq yekun qərar yəqin ki, bu günlərdə veriləcək. Qərarın gecikməsinə səbəb isə qaydalarla bağlıdır. Bildiyimiz kimi hamiləlik 22 həftəni keçdikdən sonra onu pozmaq olmur. Bu az yaşlıda da vəziyyət elədir ki, onun hamiləliyi 22 həftəni keçib, ancaq anası da bir mənalı şəkildə hamiləliyin pozulmasını istəyir. Hadisə araşdırıldığından çəkilişə bizə icazə verilmədi, amma həkimlərdən aldığımız məlumata görə qızın vəziyyəti normaldır və o 26 həftəlik hamilədir. Sabah isə bu məsələ ilə əlaqədar olaraq konfrans keçiriləcək. Qız yenidən yoxlanılacaq, yalnız verilən rəydən sonra qərar veriləcək. Xəstəxanadan onu da öyrəndi ki, hazırda qızın anası onun yanında qalır. Hürü Əliyeva, Rahib Səfərov, Space.